Məlum məsələdir ki, alqı-satqı əməliyyatlarında çeklər mühüm əhəmiyyət daşıyır. Ödənilən məbləğin dəqiqliyinə şübhələr olduqda, alınan malların geri qaytarılması zərurəti yarandıqda. Ən başlıcası isə vergidən yayınmanın qarşısını alır. Amma əksər insanlar nəinki çekləri tələb eləmir, hətta heç veriləni də götürmürlər. Çox vaxtı tələb eləmirəm. Yox, heç nə də tələb eləmirəm. Tələb eləmirəm, özləri verirlər. Çox xeyir. Verəndə hər dəm olur, hər dəm yox. Bəzən onları tələb eləyirik. Üz tutduğumuz iri ticarət mərkəzlərində və bəzi xırda marketlərdə müşahidələrimiz göstərdi ki, alış-veriş edən bütün müştərilərə əslində çeklər verilir, tələb olunsa da, olunmasa da. Biz işimizi görürük, qoyuruq, özləri tələb eləyirlər. Çox müştəri var, eləyir, eləsi var, istəmir. Ya istəməyəndə, başqın üstə qoyuruq ki, bilsinlər də. İri ticarət mərkəzlərində tələb olunub-olunmamasından asılı olmayaraq çek təqdim olunsa da, bir çox kiçik mağazalarda bunu demək olmaz. Bəzən xırda marketlərdə nəzarət kassa aparatlarının işləməməsinin səbəbi isə alıcıların özləridir. Çünki alış-veriş edərkən onlar çek tələb etmədən dükandan uzaqlaşırlar. Çeklərə laqeyd münasibət mahiyyəti ilə bağlı məlumatsızlıq sakinlərin verdikləri cavablardan da bəlli olur. Çəkin, nəyir Allah fəyyədə açarsın sən? Heç tələb eləməmişik, həm elə şey örgəşməmişik. Gördük, çək verilə götürmədim. İnanıram ki, düz mənə verir, mənə alatmazlar. Bazən zarafat edirəm, deyirəm, bu nə üçün mənə verirsiniz? Elə buna görə də bəzi satıcıların dili uzundur. Çünki istehlakçı hüquqlarımızın pozulmasını özümüz şərait yaradırıq. Çək tələb eləyirlər, çəklər var. Çək eləyirlər, ancaq hamısı yox. Hamı deyirlər ki, bizə nəyimizə lazım deyir. Yəni, çəklər burada övrəsində durur? Götürməyib, tək alıb burada, vurulub, qalıb, götürməyib. Mən çəki vururam, amma ki, çəki qoyuram qabağında, götürmürlər. Dedim, gecəyə lazımdır, nə eləyirəm çəki? Dedim, eləyirəm, mənə lazımdır. Sizə lazımdır, mənə vergi gəldi, tutdu mənə ki, cinayətdir. Bu biganəlikdə bəzi mağaza sahiblərində arxayınçılıq yaradır. Nəticədə də nəzarət kassa aparatları demək olar ki, işləksiz vəziyyətdə qalır. Bu da vergidən yayınmaya şərait yaradır. Nəzarət kassa aparatı tətbiq edib, bundan istifadə etməyən vergi ödəyicilərinə görə məsuliyyət tədbirləri var vergi məcəlləsində. Yəni, belə hallar birinci dəfə aşkar olunarsa, vergi orqanları tərəfindən il ərzində 400 manat, ikinci dəfə aşkar olunarsa 800 manat, üçüncü dəfə 1200 manat məbləğində maliyyə sanksiyaları nəzərdə tutulmuşdur. Çeki tələb etməyə öyrəşməyən alıcıların çoxu bilmir ki, gərəksiz hesab etdikləri bu kiçik kağız parçasında əslində hər birimizə lazım olacaq məlumatlar yer alır. Çeklərdə alış-veriş edilən dükanın ünvanı, vögün nömrəsi, kimə məxsus olması, adı və eyni zamanda həmin dükandan, mağazadan alınan bütün məhsulların dəyəri göstərilir. Buna görə də çekləri tələb eləməyiniz çox vacibdir. Aldıqları malın deməli, həmin obyektdə alınması sübut edə bilərlər. Yəni, ola bilər ki, həmin mal xarab çıxsın, vaxtı keçmiş olsun, yəni o sonradan sübut etmək olsun. İkinci də tərəfdən də bir vətəndaş kimi, deməli, həmin obyektin vergidən yayınmasının qarşısını almış olurlar çeki tələb etməkdə. Bəs tələb olunduğu halda çek verilməzsə, alıcı hansı qanuna müvafiq addım ata bilər? Nəzarət kassa aparatı çeki təqdim olunmazsa, çekin verilməsinə imtina olunarsa, Vergilər Nazirinin 195-1 çağrı mərkəzi var. Həmin mərkəzə müraciət edə bilər, məlumat verə bilər və onun hüquqları təmin olunacaq. Elə isə hüquqlarınızdan istifadə edin. Çekləri götürmək, verilməyəndə isə tələb etmək öz əlinizdədir. Bunun sizə yalnız faydası olacaq.